Universitetdə toqquşduğum qızın gözlərinə aşiq oldum. Deməli, mən, I, nə oldum? Aşiq oldum. Fell in love. Bu fell əvvəlki fall in love. Fallın keçmiş formasıdır. Mən aşiq oldum nəyə? Gözlərinə. With the eyes, gözlər, eyes, kimin gözlərinə? Of the girl, the girl, hansı qızın gözlərinə? Toqquşduğum qızın. Yenə mən, I, bump, toqquşmaq, bump. Toqquşduğum deyirik deyə burada id artırırıq keçmiş zaman. Bumped into harda? Universitetdə, at the university. Deməli, cümləmiz belə oldu. Deməli, cümləmiz belə oldu. I feel in love with, burada with the eyes, gözlərini. Mən aşiq oldum gözlərə. Kimin gözlərinə? Of the girl, qızın gözlərinə. Hansı qızın? I bumped into at the university. Universitetdə toqquşduğum qızın. The eyes of the girl. Ümumi birləşmə kimi gedir qızın gözlərinə. Bu qədər.